Salam hörmətli izləyicilər, mən Orxan Fərhodsoy. Bu gün nəri ibtidai sinif müəllimləri üçün ədəd məsələlər, ədəd məsələləri bölməsindən partiya şagird məsələlərinə baxacağıq, diqqətli olaq. Deyir, uşaqlar sıralara 3-3 otursalar. Sıra sıraya bir dənə x deyirəm. Tutaq ki, sıramız x-dir. 3-3 otursalar 6 uşaq ayaq üstə gəlir. Məsəl üçün e, sıra 2 olsa, Üç sıra olsa, hər sırada üç uşaq otursa, ikinci üçə vuranda nə eləyir? 6 uşaq eləyir. Üç sıra olsa, üç üçə vuranda nə eləyir? 9. Bizdə də sayı bilmirik x sıra var. Ona görə üç üç otursalar 3 vur x deməkdir. 6 uşaq ayağusta qalar demək o deməkdir. Yəni üstəgələk 6-dır. Yəni 3 nəfər e, x sırada 3 nəfərdən oturan həl da hələ 6-sı da ayağusta qalır. Yəni bu formada yazılır 3x + 6. Sonra deyir 4-dür otursalar 3 sıra boş qalar. Yəni x deyil ümumi sıra sayı 3 sıra boş qalar, yəni bərabərdir 4 * x - 3 şəklində. Tənliğimizi həll etsək 3x + 6 = 4x - 12. X-ləri bir tərəfə, x-ləri bir tərəfə yığıram. x = 18. Bu 1-ci addım. 2-ci addımı buradan qeyd edirəm. Hökumətimiz deyir uşaqların sayını tapın. Uşaqların sayı bax bu 3x+6-dır. Və ya ürəyən kimi burdan 4 * x - 3-ü də götür. Yəni eyni cavab alacaq. 3 * 18 + 6. 3 * 18-ə vuran dəyərlidir, üstün 6 gələndə 60. Deməli cavabımız həmişə 60 yəmiş. Növbəti sual. Tamaşaçılar sıralara 3-üç yenə bu tip məsələlərdə sıra görən kimi 1x deyirik. 3 üstə otursalar 12 tamaşaçı ayaq usta qalar. Yəni 3x olsa birinci addım. 3x, 3 nəfər otursa hər sətir 12 tamaşaçı ayaq usta qalar o demək ki, yəni üzərinə 12 əlavə elə. Yəni ümumi say bu qədərdir. 5-5 otursalar bərabər, 5-5 otursalar 5 vuraq 4 sıra boşqalar. Ümumi sıramız x deyil, boşqalar x minus 4 şəklində yazılır. Tənliyimizi həll etsək 3x + 12 bərabərdir 5x - 20. Burdan da 12 x sizləri arazın bu tyana x-ləri samurun o tyana keçirirəm. Bu da bərabərdir 2x Bu deyilir 32 x-dən ələyir 16. Bu birinci addı. İkinci addımda deyir neçə tamaşaçı var? Tamaşaçı ya bunu götürür, ya bunu götürür. Yazıram 3x + 12. Yəni 3-ü vur 16 + 12. 3 * 16-ya vurduqda 48, 12-əlaqəliyəndə cavabımız 60 eləyəcək, yəni C bəndi. Növbə sağa keçirik. 1 sinifdə şagirdlərin sıralara 2-2 oturduqda 30 durduqda 10 şagir dayaq usta qalar. Yenə sıra görən kimi 1x deyirik. Sıraları 2-ci otursalar 10 şagir dayaq usta qalar. Yəni 2x + 10 olar. Şagirdlər sıra ıı, sıralara 3-cü otursalar, yəni 3 vur yazırıq. 4 sıra boş qalar. Sıranın sayı x deyil, x - 4 yazırıq. Budu deyirik 2x + 10 = 3x minus 12 mötərizəni vuruq açırıq. X-lər 1 taya. Daha doğrusu xsizləri arasında bu taya, xsizləri sağ məru ona taya keçirik. X də bərabərdir nəyə? 22-yə. Bizdən də burada sıranı istəyir, sıraya x dediyimizə görə x-in cavabı nədir? 22. 120 nömrəli sual gəlir. Deyir, bir sinifdə şagirdlər sıralara, yenə sıraya 3 yazıram. Əstəfərlə. Sıraya x yazdım. 3 üç otursalar 3x yazıram. 4 sıra boş qalar. O deməkdir ki, 3 üç oturan da, 3 üç oturan da sıra bəzi sıraların boş qal, boş qaldığını nəzərə alsaq, burada çıxaq olacaq. Bu nə deməkdir? Yəni 3 üç oturan da uşaqların sayı elə bir daha çox olur da, başa düşmürsünüzmü? qıraqda da 4 dənə skameyka boş qalır. O 4 dənə skameykaya şey sıraya uşaq oturdurmaq üçün hər sıraya burda neçə deyir? 3-3, yəni 4 vur 3 olar bu. Yazıram. 4 vur 3 = Niyə 4-ü 3-ə vurdum? Bir sırada 3 nəfər isə 4 sırada neçə olacaq? 4 sıra boş qalmayıb. Desə ki, biz ümumi şagirdin sayını tapırıq da burada. Elə bir şey gözünüzün qavanına gətirin ki, qıraqda bir dənə 4 sıra var. Hər sırada da 3 nəfər oturmalı idi. Adam yoxdur. Deyirəm mən orada ümumi saynağa dolmalı. 4 vur iş yazarıq. Bərabər 2 ki otursalar 2 vuraq yazacağıq. 1 sıra boş qalar. 2 vuraq x minus 1 yazırıq. Bu formada. 1 sıra, yəni sıra x-dən 1 çıxılır. Yəni burada mən tapdığım sol tərəfdə şagirdlərin sayı olur, sağ tərəfdə şagirdlərin sayı olur. Əllə sah 3x - 12 bərabər mötərizə vurbasam 2x - 2 x-ləri bir taya x-sizləri bir taya bu bu yana keçir +12 olur. Buradan da x = nə olur? 10. Buna görə sinifdə neçə sıra vardır? 10 sıra. Bir də təkrar edirəm, maraqlı sualdı bu. Bəzi oxu, çox oxu mənanı dərk eləmək lazımdır. Bir sinifdə şagil sıralara 3-3 otursalar. 3-3 oturan da məlum məsələdir, hər s sırada 3 nəfər 3x olar. 4 sıra boş qalar o deməkdir ki, şagitlərin sayı 3x - 4 vuruş şəklindədir. Niyə? Əndəcəli yerinə gələq. <coughs> Baxın, birinci addım. İkinci addımda yoxlayaq da. Məsələn mən ə sıranı 10 tapdım. Burda yerinə qoysam, məsələn, gətirib bura qoyaq. 2 vur x - 1 deyil. Bura 10 on yazsam, ondan 1 çıxdım 9, 2-yə vurdum 18. Burda da yenə qalıq yoxlasaq, 3 üstə otursa, 3 üstə otursalar 4 sıra boşqalar. Yəni 18-i 3-ə bölsək 6 nəfər olur. Deməli, 6 sıramız var. 2 2 otursalar bir sıra boşqalar. Qayıdıb 18-i 2-yə böləndə nə eləyəcək? 9 sıra olacaq, bir sıra boş qalacaq. Yəni bunu yoxlamağı necə edəcəyik? Mən cavab yolunu deyirəm. Sizə proseyerəm yoxlayaq da mənanı bir az başa düşürəm. Mən həllimi eləmişəm burada. İndi nə ağarəcək? Məsələn, gəlin 330 duraq. 18 nəfər şagird 3 üstə -üst oturan da 18-i 3-ə böləndə 6 sıra. Yəni 6 sıraya bunlar oturur, 4 sıra boş qalır. +4 yazanda aha, 10 sıra elədi mi? Təzədən 18-i deyir 4 22 30dur. 18-i 2-yə böləndə nə eləyir? 9 sıra eləyir. Burada da deyir bir sıra boş qalır. Aha, üzərinə də bir əlavələsəm 10 sıra elədimi? Bunu verdim hər kəsi. Deməli həllimiz düzdür. Yəni biraz çox işləmək lazım. Maraqlı sualdı bu. Keçirəm bu birsinə. Deyir bir sinifdəki şagirdlər sıralara 2-2 otursalar 17 nəfər ayaq üstə qalar. Yenə Satan kimi Sırri x deyirik. 2-2 otursalar 2x 17 nəfər ayaq ustaları. Deməli ümumi sayı 2x+17-dir. Bu birinci addım. 4-4 otursalar 2 sıra boş qalar. Yəni 4 vur sıradan 2 çıx x-2. İndi 2 sıra boş qalar. Burada da deyir 1 sıra. Yəni ümumi sıra Kozvaiska ee 3 sıra boş qalır. Bak 2 sıra boş qalır, 1 sıraya da bir nəfər oturur. Yəni ümumi sıraya 3 sıra da boş qalır. Yəni, ona görə x - 2 yox, x - 3 yazacağam. Sadəcə olaraq burada bir də oxuyuram. 4 də oturusalar 2 sıra, sıra boş qalar və 1 sıraya bir nəfər oturur. Deməli 1 sırada boş kimi bir şey. Gəlin onu da biz boş qətirək. Bak 2 burada, 1 burada. Ümumi 3 eləmir. x - 3 yazıram. Sadəcə olaraq axırda deyir ki, o bir nəfər də təzədən oturub da, nə? Yəni üstəcələk yəni, 1 yaz. Mövcudən, yəni vurub atsa burada 2x + 17 = 4x - 12 + 1 x sizləri arazın o tərəfinə x sizləri arazın bu tərəfinə yığıram. 17 + 12 mənfiyənə keçir, -1 olur. Burda da 2x = 28-ə x də bərabərdir nəyə? 14 Və bu mən sıramı tapdım. İkinci addım. Buna göre sinifdə neçə şagird var? Şagirdin sayı bakın. baxın. Uşqan dəyişək qələm. Şagirdin sayı buna görə neçə şagird var? 2x plus 17 deyil. Yazıram 2 vur, x'in yerine 14 yazıram. Çünkü sıra sayı 14 üstüne de 17 alabilirler. bərabərdir 2017-yə vuran da 28 üzərinə 17-yə əlavə edəndə nə eləyəcəyik? 45. Şukan də şey. Qələmimiz. 122. 1 sinifdə şagirdlər sıralara 3-ü sotsalsalar 3 sıra boş qalar. Yenə sıra x deyirəm. 3-ü sotsalsalar. Yəni 3x olsa bax bundan eləmişəm. 3 sıra boşqalar, yəni çıxaq 3 sıra boşqalar, sadəcə 3 sırada neçə nəfər otura bilər? 3 u 2 yazıram mən. 2-2 otursalar 5 şagird ayaq ustaları. Yəni bunu 2-yə vursaq 5 şagird ayaq ustası olar. Yəni üzərinə 5 əlavə eləməliyik. Vsü. Burda da x sizləri bu taya. Daha doğrusu x tiləri arazın bu taya, x sizləri arazın o taya keçiririk. Və bunu vuranda -9-u ora keçir, +9. Buradan da x = nə elədi? 14. 1-ci addım. Buna görə sinifdə neçə şagird var? E, Cümlənin axıra kimi oxumaq lazım, tələsmək lazım deyil. Sıra desəydi cavabı mən 14 götürərdim. Sadəcə burda şagird deyil. Va fikir ver. Şagird. Şagird də biz bəyxları göstərirdikisiz də. Ya bunu götürək, ya bunu. Hansı rahat yolla çıxacaqsa onu götürək. Mən deyirəm ki <coughs> gəlin belə eləyək. E, 2x + 5-dən 2 vur 14 plus 5-i götürürəm. 2-ni 14-ə vuranda 28, üzərinə 5 əlavə edəndə 33 eləyir. Növbəti suala keçirik. 1-ci sinifdəki şagirdlər sıralara 2-2 otursalar 6 şagird ayaq üstə qalar. Yəni 2x olsa 6 şagird ayaq üstə qalar. Yəni ümumi sayı 2x+6-dır. 1-ci addımı eləyirəm. Sonra deyək, 3-ü 3 otursalar 4 sıra boş qalar. Yəni bərabərdir 3-ü 3 otursalar sıra x istiyi, 4 sıra boş qalar, yəni x - 4 olur. Burada da 2x + 6 = mötərizəni vur başlasam 3x - 14. Əstaflar 12. X sizləri bu taya. X-ləri somru nötayına çıxıq 2x. X də bərabərdənə yə 18-ə. Ondan sonra biz ikinci addıma keçirik. Neçə şagird? Şagird. Biz bayaqları göstərdik. Ya bunu götür, ya bunu. 2x + 6. 2 * 18 + 6. 2 dəfə 18-in 36 üzərinə 6 əlavə edəndə 42 yəni cavab 42-dir. Növbəti suala keçirəm. Bir sinifdəki şagirdlər 2-2 otursalar 6 şagid ayaq üstə qalar. Yəni sıra sıra yazaq x istiyi. 2-2 otursalar, yəni s e, sırada 2-2 otursa, altı şagid ayaq üstə qalar. Yazıram 2x + 6 = 3-3 otursalar, 3 sıra boş qalar və bir s sırada da bax 3 sıra burada deyil, bir s sırada da bir nəfər oturur. Əgər e, o həmin bir s sırada boş kimi bir şey olduğuna görə mən 3 sıranı boş yox 4 sıra götürəcəm və bir də oxuyacağam. Deyir 3 üç otursalar, yəni 3 vur 3 sıra burada, bir sıra burada boş qalır. Yəni x - 3 yox, x - 4 yazır. Sonra deyir, təzədən o boş qalan birinə də bir nəfər oturur, yəni üstəcələk 1 yazır. Bəy oxşarını elədikmi? 2x + 6 = vurub atsam 3x - 12 + 1. Burada da 6 + bu yana keçir 12 - 1. Bu deyir 3x sağa keçir çıxır 2x x də bərabərdir 18-dən 1 çıxanda 17. Bu bizim birinci addımımız idi. İkinci addımda neçə şagird var? Şagird məlum məsələdir. Ya bunu götürürük, ya bu biz indi biz hansı rahatdı onu götürək. 2x + 6 2 vur 17 + 6 2 dəfə 17-ni nə eləyir? 34 6-la vəldiyəndə 40, yəni cavabımız 40 elədi. Növbəti suala keçirik. Bir tələbə yataxanasında ortaqlara 5-5 tələbə yerləşdirilərsə 15 tələbəyə yer çatmaz. Buna görə bu yataxana cəmi otaq, yəni sıra deyə bilərik, prosto otaqdan söhbət gedir deyən elə otağı x götürək. 5 tələbə yerləşdirilərsə, yəni 5x olur, hər otaqda 5 tələbə. O deməkdir ki, 3 otaqsa 3 * 5, x otaqsa x * 5 olur, yəni 5x. 15 tələbəyə yer çatmaz, yəni +15. 15 nəfər üç ayaq ustası qaldı. 6 tələbə yerləşdirsək bərabərdir 6 vur. 1 boş e, yerləşdirsək bir otaq boş qalar, aha, biri boş qala. Bir otaqda da 4 tələbə oturar. Yəni boş otaq x - 1 yox, x - 2-dir. 2 dər otaq boş sayılır axı. Təzədən 4 nəfər otuzuruqlar deyən üzərinə 4 əlavə eləyirik. Bu deyilir, yenə bayaq şoxalmışlardı. 15 bərabər vurbasam 6x - 12 + 4. X-ləri arazın ortayına keçirəm. X-sizləri bu taya yığıram. Də o tay da, bu tay da arazın onsu da bizimdir. Bu deyilir. X 27-dən də 4 çıxanda 23. Samurun da, arazın da, o tay, bu tay hamısı bizimdir. Allahın köməyi ilə güncələr birləşəcək. İkinci addımda buna görə bu yataxxanada cəmi neçə tələbə var? Bax mən otağı tapdım 23 otaq. Bir də gedirəm, üzərindən bir də gedirəm. 5-5 otursa, 5x+ plus, 15 nəfər ayaq ustaları olur 15. 6-6 otursa, 6 vur 1i burada boş qalır, biri də burada boş qalır. Yəni x-1 yox, x-2 yazırıq. Təzədən deyir fikirlərinin daşınıb 4 tələb elə bil ki 4 tələbəni yerləşdiriblər də. Yəni üzerinə 4 əlavə elədik. Qalan da məlum məsələdir. Vuru vaşdı, yani, o tay bu tay keçirdik. Yəni otağın sayı 20 idi. İkinci addımda bizə 5x + 15, 5x + 15, yəni ümumi tələbənin sayı 5 * 23 + 15. 5i 115-də 10, 115 + 15. Bunu edəcəyik nə? 130, yəni cavabımız 130 elədi. Bu da belə. Ha bəndə. Başqa var? Yox. Növbətsüala keçirik, sənin sonuncu sualımıza. E, deyir ki, uşaqlar əvvəlcə hər zərgədə 6 nəfər, sonra isə 7 nəfər olmaqla sıraya düzülürlər. Tam ki sıra var. Burda e, 6 nəfər düzdülər, sonra 7 nəfər düzdülər. Bu nə deməkdir ki, bizim e, uşaqların sayı 80-ə tutan, uşaqların sayını istəyirəm. 80-dən böyükdür, yəni böyük 80, kiçikdir 90. Belə də yaza bilər, ya da yada saxla ki, ə, bizim ximiz 80-dən böyük olmalıdı, 90-dan kiçik yormaq. Və bizim ximiz elə ədəddir ki, bir dəfə onu 6-6 düzürlər. Təzədən beyinlər çönür deyir, dağılın. Bir dəfə də 7-7 düzürlər. Bu o demək ki, bizim ximiz elə ədəddir ki, həm 7-yə, həm 6-ya bölünür. Üçləşək ki, birinci addımda O hansı ədəddir ki, həm 7-yə, həm 6-ya bölünür? Yəni fikirləşsəy Allah şükür, tapa bilərik ki, 6-ya və 7-yə bölünən ədəd ən balecəsi, yəni ən kiçiyi nədir? 6 dəfə 7 nə edir? 42-dir. İntis dair uşaqların sayı 80-dən çox olsun. Növbəti nəçədir deyəndə 42-ni 1-ə vurduğun eləbi 42-ni 42 2-yə vurduğun aha 84. Görək bu sıraya uyğun gəlirmi? 80-dən çox, 90-dan az. Baxın. 80-dən çox, 90-dan nədir? azdır. Ona görə bizim cavab nə eləyəcək? 84, yəni B bəndidir. Bu suallar bu qədər. Diqqətinizə görə minnətdaram. Çalışın, paylaşın ki, hamının məlumatı olsun. Çox sağ olun.